Əlilliyə görə qruplar ləğv ediləcək, insan orqanizminin itirilməsi faizlərlə ifadə olunacaq. İndiki birinci qrup 81-100, ikinci qrup 61-80%, üçüncü qrup 31-60% olacaq. Bu barədə Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyinin sədri Cavid Əbdülqədirov mətbuat konferansında bildirdi. O həmçinin bildirdi ki, artıq əlilliyin yeni meyarlarına dair sənədlər Milli Məclisə verilib. Bu istiqamətdə islahatlar davam etdirilir. Mövcud olan rehabilitasiya və protez ortopedik istehsalat rehabilitasiya mərkəzimizin mövcud qazilərə, ikinci qaraba qazilərinə artıq 420-dən artıq təyinat aparılıb. 17 nəfərə protez, yüksək texnologiya protezlər təmin edilib. Növbədə duran və yuxarı ətraf protezlərin, yüksək texnologiya protezlərin, bionik protezləri Össür İslandiya şirkəti dəvət edilib və bütün bizim yuxarı ətraf qazilərimizin ölçüləri artıq götürülüb və 3-4 həftənin ərzində tam sifariş tərtibi olduqda bizim qazilərimizə 6-8 həftə ərzində təminatı həyata keçiriləcək. Ümumiyyətlə, 2-ci Qarabağ qazilərin tam rehabilitasiya vasitələrinin təminatı ilin sonuna qədər tamamlanacaq. Nazirlər Kabinetinin ümumi məlumat verim 13 sayılı qərarına uyğun olaraq Səhiyyə Nazirliyi, İcbari Tibbi Siğorta Agentliyi, Əmək Əhalinin Sosial Müdafiə Nazirliyi, Müdafiə Nazirliyi 4000-ə yaxın 2-ci Qarabağ qazilərimizi ziyarət etmiş. Onların orta, ağır və yüngül kateqoriya bölüşmüş xəstəliklər üzrə bölgüsünə aparılmışdır. Ağır kateqoriya qazilərimizə 600-ə yaxındır. Bayaq vurğuladığım kimi 400-dən artıq təyinatı aparılıb. Onlar hər biri əyəni müayinədən keçiriliblər, hər birinin video çəkilişi olub. Onların digər problemləri də həm sağlamlıq, həm tibbi göstərişlərə uyğun olaraq addımlar atılmışdır. Agentlik sədri mətbuat konfransı zamanı rehabilitasiya infrastrukturunun müasirləşdirilməsi işlərinin davam etdirildiyini, həmçinin Qəbələ və Şəmkir şəhərlərində tikilən uşaq rehabilitasiya mərkəzlərinin bu il istifadəyə veriləcəyini də vurğuladı.